Yükseliş Müsabiqəsi və Asan Radio'nun birgə layihəsi. Yükselişte sən. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında mənim Aliyə Əliyeva. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsi olan Yüksəlişdə sənə dinləyirsiniz. Bu verilişdə siz Yüksəliş müsabiqəsinin qaliblərini eşidə, onlardan idarəçilik məsləhətləri ala bilərsiniz. Bugünkü qonağımız isə ikinci Yüksəliş müsabiqəsinin qaliblərindən biri İlkiyar Ziyadovdur. İlkiyar bəy, xoş gəlmisiniz. Xoş gördük. İlkiyar bəy, sizin haqqınızda kiçik məlumatla başlamaq istəyirəm. Dövlət İqtisad Universiteti Beynəlxalq Magistratura və Doktorantura Mərkəzində müəllim olaraq fəaliyyət göstərirsiniz. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasında İnzibati İdarəetmə İxtisası üzrə bakalavriat, Böyük Britaniyanın Glasgow Universitetində Marketing Management İxtisası üzrə magistratura və Xəzər Universitetində Dünya İqtisadiyyatı İxtisası üzrə doktorantura təhsil almışsınız. Bəli. Əlavə etmək istədiyiniz bir məqam var mı? Bəli, ötən ilin sonundan Böyük Britaniyanın York Universiteti və Fransanın Strasbourg Universitetinin birgə proqramı olan rəhbər kadrlar üçün nəzərdə tutulmuş Executive MBA proqramında təhsilimi davam etdirirəm həmçinin. Bu yüksəliş müsabiqəsində qalib olduqdan sonra? Bəli, bəli. Hətta elə mən yüksəliş müsabiqəsində o mükafatlardan biri olan pul mükafatını bu sahəyə yönəltdim. Belə görünür ki... Təhsil haqqı üçün. Təhsili davam etdirməyi hələ bundan sonra da bəlkə də nəzərdə. Əlbəttə. Mən bunun ömür boyu olduğunu düşünürəm. Çox gözəl və elə o zaman başlayaq suallarımıza. Görək sizdən ala biləcəyimiz tövbələrə nəzər salaq. Elə birinci sualımız ondan ibarətdir ki, qalib olduqdan sonra nə kimi dəyişikliklər baş verdi sizin həyatınızda? Bu, ola bilsin ki, kariyera mənasında ola bilsin, hər hansı bir dəyişikliklər olsun. Ola bilsin, bəzi qaliblər deyir ki, çünki qalib olduqdan sonra hər mərhələnin sonunda hesabatlar təqdim edilirdi bildiyiniz kimi və bu hesabatlar qaliblər özlərini daha yaxından tanımağa səbəb olmuşdu və müəyyən hansı güclü belə cəhətlərini kəşf eləmək lazımdır, hansına fokus olmaq lazımdır, zəif cəhətlərdən hansını inkişaf etdirmək lazımdır, bunu daha yaxşı öyrənmişdi. Bəs sizdə nə kimi dəyişikliklər oldu? Bundan danışaq. İlk öncə onu demək istəyirəm ki, bəli, yüksəliş müsabiqəsinin təsirləri müxtəlif yönlüdür. Birincisi, işimizlə, kariyeramızla əlaqəli, təbii ki. İkincisi, yeni dostluqlar, yeni tanışlıqlardır. Üçüncüsü də maraqlısı ondan ibarətdir ki, özünü tanımağın fərqli bir prizmadan yanaşmasıdır. İşimlə əlaqəli onu deyə bilərəm ki, əlbəttə öz işlədiyim mühitdə digər qurumlardan hansısa bir maraq dairəsində olursunuz, avtomatik müəyyən görüşlərə, müəyyən tanışlıqlara, müəyyən fikir mübadilələrinə dəvət olunuruq. Bu da bizim üçün çox xoşdur. İkinci olaraq biz mentorluq proqramı çərçivəsində mentorlarla tanış olduq. Ölkənin belə deyim, müxtəlif qurumlarına rəhbərlik edən şəxslərin öz rəhbərlik yanaşmalarının fərqli cəhətlərini görmək özü də bir maraqlıdır. Hərəsi öz uğuru fərqli bir istiqamətdə görür. Bunları ayrı-ayrı dinləyib analiz eləmək özü də çox maraqlı gəlir bilənə. Üçüncüsü, istər qaliblər arasında olsun, istər finalçılar arasında olsun, yeni tanışlıqlar, yeni korporativ şəbəkənin formalaşması özü çox dəyərlidir mənim üçün. Bu müsabiqənin ən dəyərli qazanclarından biridir mənə. Qaliblərimiz arasında çox yaxşı dostluq münasibətdə yaranıb, sadəcə işlə əlaqəli, yüksəlişin tədbirlə əlaqəli deyil, ümumiyyətlə də özümüz görüşürük, çox maraqlı görüşlərimiz alınır. Son olaraq da özümü tanıma barədə demək istəyirəm ki, özümü tanımada istər bizə olunan psixoloji testlər, istər hər keçdiyimiz mərhələnin sonunda gələn hesabatlar bizi məni düşünməyə vadar elədi. Özümdə yeni güclü cəhətlərimi aşkar eləməyə başladım. Özümdə güclü bilib əslində yaxşı nəticə əldə edə bilmədiyim tərəflərimi müəyyənləməyə başladım ki, bu da əslində həqiqəti ortaya qoyurdu ki, bəzən insanın özünü tanıması üçün kənardan özünə baxmaq imkanı olmalıdır. Bu yüksəliş də bu imkanı mənim üçün yaratdı əslində. Yəni bu hesabatların nəticəsində, bu psixoloji testlərin nəticəsində özümə kənardan baxma imkanı oldu. Maraqlı tərəf bundan ibarətdir ki, mən burada bir neçə qaliblərlə söhbət əsnasında onlar hesabatların nəticəsinin təəccüblü olduğunu qeyd edirlər. Eynilə, bəli. Güclü bildikləri tərəfi, zəif bildikləri tərəfin əslində güclü olduqları Doğru. məqamlar da olub ki, bu da maraqlıdır. Bəli. Əslində bu, çünki
5 mərhələ və hər mərhələ fərqli-fərqli belə deyim, bacarıqlara, fərqli biliklərin yoxlanmasına hesablanır və bunun sonunda düşünürəm ki, uduzan yoxdur. Əlbəttə. Bəs siz qalib olduqdan sonra sizin də təbii ki, komandanız olub, var yəqin ki də. Eyni zamanda siz müəllim olaraq fəaliyyət göstərirsiniz. Bəs istər tələbələrlə işləməkdə, istər komandanın idarə edilməsində, hər hansı bir sizin yanaşmanızda nəsə dəyişiklik oldu mu? Özünüzə, yəni ən çox qatdığınız, belə deyim, yeni bilik və bacarıq nə oldu? Mən ilk öncə bizim meyarlara göz atmalıyıq. Bizim yüksəliş müsabiqəsi boyunca qiymətləndirilən meyarlara. Biz oraya göz atdıqda, məndə daha yüksək nəticələr olan nəticələrə yönəlmək, effektivliyin idarə olunması, liderlik kimi xüsusiyyətlərdən yüksək bal almışdım. Düşünürdüm komanda işində, komanda ilə işləməkdən də yüksək bal alaram, ancaq orada yüksək bal götürmədim və özümü qiymətləndirməyə başladım. Mən öz işçilərimlə, öz əməkdaşlarımla nə dərəcədə qarşılıqlı işləyirəm. Sonra müəyyən edim düşüb, bəli, əslində bu sahədə özümü inkişaf elətdirməliyəm. Əməkdaşlarımızla daha çox və daha sıx işləməyə başladıq. Ən vacib amillərdən biri olduğunu düşündüyüm kommunikasiyanı formalaşdırmaq vacib idi. Çünki bəzən işçilərin hər biri ilə ayrı-ayrıqda kommunikasiya qurmadıqda həmin informasiya sizə müəyyən formada dəyişdirilmiş halda gəlib çatır və yaxud tam ifadə eləyə bilmir özünü işçi, öz fikrini tam çatdıra bilmir. Siz də bunun yarımçıq olduğunu düşünürsünüz. Halbuki düzgün qurulmuş kommunikasiya bu məsələlərin hamısını aradan qaldırır. Həm siz vaxtınıza qənaət eləmiş olursunuz, həm bütün dəyərli fikirləri yerində və vaxtında dinləmiş olursunuz. Və bu cəhəti mən yəni öz işimdə, bəli, orada istər də, həm də, misal üçün, öz dərs deyəndə mən adətən sualları mən dərsin sonuna saxlayırdım. Bütün dərs keçilirdi, son 15-20 dəqiqə qarşılıqlı sual-cavabla kommunikasiya belə qurulurdu. Ancaq yüksəliş müsabiqəsindən sonra ilə bu kommunikasiya məsələsində toxunanda orada da artıq müəyyən keyslərlər qoyub, orada uşaqlarla dərs boyunca daha birlikdə, interaktiv. Bəli, dərs boyunca birlikdə mövzunun üstündə işləməyin daha effektiv olduğunu da gördüm. Bir də kommunikasiya bizim bildiyimizdən biraz fərqli olaraq, kommunikasiya qarşılıqlı danışmadan da çox 75% kommunikasiya dinləməkdən keçir əslində. Doğru. Və dinləmək bacarıqlarını da özümüzdə inkişaf elətdirməliyik. Çünki söhbət əsnasında elə digər qaliblərlə də onlar məlum, onlar dedi ki, bəziləri bildirirdi ki, kommunikasiya bacarıqlarıma güvənirdim. Amma sonra nəticələr əldə etdiyim zaman mən başa düşdüm ki, biraz dinləməmdə zəifliyim var idi və ona fokus oldum. Bu çox yaxşı bir məqamdır. Orada bir məqam ondan ibarətdir ki, siz o dinləməyi düzgün vurguluyorsunuz. Bəzən komandada sizə hamı qulaq asır. Əslində o sizlə, onlar siz onları bir növ dinləməyə məcbur eləmiş olursunuz. Yəni həmişə daha çox danışmaq daha effektiv nəticə əldə etmək deyil. Yəni bir maraqlı fikir də var hətta onunla bağlı ki, sizin bildiyinizi onsuz da bilirsiniz. Mümkün qədər dinləyib yeni biliklər öyrənməyə çalışın. Bəli. Bu baxımdan düzgün vurğuladınız düşünürəm. Biz belə bir sual verim sizə. Yarım final və final mərhələlərində yalnız sizin səriştələriniz, kompetensiyalarınız qiymətləndirilirdi. Yəni burada biliklər deyil, kök salmış bacarıqlar, daha doğrusu vərdişlər yoxlanılırdı. Sizin komandada işləməyiniz, ünsiyyət bacarığınız, nəticələrə yönəlmək və s. Bəs yeni başlayanda yarım finala oldu mu heç belə düşünəsiniz ki, hə, mən belə davranacağım, çünki buradan daha yaxşı belə deyim, nəticə alım finala keçmək üçün. Belə dediyiniz məqam oldu mu? Yoxsa elə siz olduğunuz kimi davam elədiniz və səhv eləmirəmsə bir 5-6 case təqdim edilirdi gün ərzində və onun nəticəsində finala keçid aldınız. Necə oldu bu? Yəni, bu ilə bağlı bir hazırlıq görmüşdünüzmü yarı final finalda? Mən ötən ilin qaliblərindən bir neçə dostluq münasibətim olan insanlar vardı. Onlarla söhbət edirdim ki, yəni yarı final final mərhələlərində necə keçdi o təcrübəmiz. Çünki mən bir dəfə qatıldım. Sadəcə ikinci yüksəliş müsabiqəsinə qatılmışam deyə bilgim yox idi bununla bağlı. Hə. Və bizim həmin ötən ilin qaliblərindən olan dostlarımdan, ətrafımdakı olan insanlardan mənə adətən məsləhət bildilər ki, necə varsansa elə ol, çünki qiymətləndirən adamlar bunları hiss edir. Hiss edilir, bəli. Mən də onların məsləhətinə qulaq astım, çox yaxşı qulaq asmışam.
və nəticəsində gördüm ki, həqiqətən əslində necə olursunuzsa, çünki o siz girmək istədiyiniz rolu bir neçə dəqiqədən artıq oynaya bilmirsiniz. Bəli. Artıq kredit tükənir və bu tez qiymətləndirici şəxslər tərəfindən hiss olunur. Əslində mən bu sualı verməkdə də səbəbim o idi ki, indi bildiyiniz kimi yüksəliş müsabiqəsinin qeydiyyat mərhələsindəyik və ən çox müraciət edilən suallardan biri də odur ki, necə hazırlaşım müsabiqəyə, necə özümü hazır hiss edim. Amma qaliblərin əksəriyyətinin də bildirdiyi kimi müsabiqəyə hazırlaşmaq tələb olunmur. Çünki bu vaxta qədər artıq nə biliklərə sahibsinizsə, nə bacarıqlara sahibsinizsə, sadəcə bunu nümayiş etdirəcəksiniz və həqiqətən də göstərdiyiniz bacarıqlar və belə deyim kompetensiyalar, əgər belə deyim yanlış və saxta olduğu təqdirdə bu mənfi bal olaraq hətta hesablanır qiymətləndirici şəxslər tərəfindən. Elkər bəy, suallarımız çoxdur, müzakirəmiz də maraqlı gedir, amma qısa bir fasiləyə ayrılacaq, daha sonra biz söhbətimizə davam edəcəyik. Yüksəlişdə sən qısa fasilədən sonra davam edəcək. Yüksəliş sizinlə davam edir. Yeni qoşulan dinləyiciləri salamlayıram. Yüksəlişdə əsəmbəlişini dinləyirsiniz. Mikrofon qarşısında mənəm Aliyyə Əliyeva. Bu proqramda yüksəliş müsabiqəsinin qaliblərini tanıya, onlardan karyera məsləhətləri eşidə, idarəçiliyi sirlərini öyrənə bilərsiniz. Bugün studiyamızın qonağı, ikinci yüksəliş müsabiqəsinin qalibi Azərbaycan Dövlət İqtisad Universiteti Beynəlxalq Magistratura və Doktorantura Mərkəzində müəllim olaraq fəaliyyət göstərən Elkiyar Ziyadovdur. Elkiyar bəy, biz qaldığımız yerdən suallarımıza davam edəyək. Siz bildiyimiz qədərlə artıq başlamışsınız mentorluq proqramına, yəni iki mentor bu idarəçi rəhbərlər tərəfindən bir illik fərdi inkişaf planı əsasında fəaliyyət göstərəcəksiniz. Və istəyirəm biraz bu haqda danışaq, sizin mentorunuz kimdir, necə oldu tanışlıq və təəssüratlarınız nədir? Bu il ötən ildən fərqli olaraq hər bir qalibə iki mentor nəzərdə tutulubdur. Bu yüzdə ilk bizim üçün belə deyim tərtib olunduğu üçün biz çox həyəcanlıydıq. Bunda çox maraqlı gəlirdi bizə. Çünki daha çox bəhrələnə biləcəkdik. Mənim ilk mentor görüşüm oldu Azərbaycan Respublikasının Kənd Təsərrüfat Naziri cənab İnam Kərimovla. Çox maraqlı keçdi. Bəyək siz qeyd elədiniz yaxşı dinləyici olmaqdan. İnan mənim çox yaxşı dinləyicidir. Sona qədər səbirlə bütün məqamları heç bir belə deyim ön fikir olmadan dinləyir. O çox xoş idi. İnan mənim ilk tanışlığım orada deyildi, müsabiqədə idi. Mən mentor oyununda İnan müəllimdən oynamışdım, hətta mentor balını da İnan müəllimdən almışdım. Çox xoş oldu mənə mentorluq proqramında birlikdə işləmək. İnan müəllimlə artıq çox məhsuldar keçdi, baxmayaraq ki, tanışlıq görüşü idi. Biz ilkin tapşırıqlara başladıq. Konkret olaraq kənd təsərrüfatı sahəsində tətbiqi nəzərdə tutulan layihələrdən birinin barəsində fikir mübadiləsi apardıq və mənim fikirlərimi soruşdu. Bu barədə araşdırma eləməyimi tapşırdı və araşdırma elədikdən sonra öz fikirlərini müdafiə eləmək üçün təqdimat formatına qədər bu hamısı ardıcıl görüşlərdə nəzərdə tutulacaqdır. İkinci görüşü mentorluq proqramı mənim Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri cənab Rəşad Nəbiyevlə görüş oldu. Bu da Rəşad Nəbiyevlə mənim ilk görüşüm deyildi. Çünki ikinci yüksəliş müsabiqəsinin qalibi olduqdan sonra təbrik üçün cənab nazir çox sağ olsun bizi qəbul eləmişdi, dəyərli vaxtını ayırmışdı. Həmin təbrik əsasında bizim iş tanışlığımız yaranmışdı. Daha sonra mentorluq proqramı çərçivəsində birgə işləyəsi olduq. Bu proqram çərçivəsində də bizim tanışlıq görüşündə cənab nazir öz dəyərli məsləhətlərini bizimlə bölüşdü və mentorluq proqramı çərçivəsində nazirliyin belə deyim bizə kömək eləyə biləcək hər hansı bir sahədə olursa olsun daima yanımızda olduğunu qeyd elədi. Bunu eşitməklə çox xoş idi. Mən hər iki mentoruma buradan təşəkkür edirəm. Həqiqətən onlarla işləmək mənə maraqlıdır, əvəz olunmaz bir təcrübə imkanı qazanıram. Mentorluq termi Azərbaycan üçün yeni olsa da, dünyada kifayət qədər artıq belə deyim, inkişaf eləyib bu sahə və biz inanırıq ki, yüksəliş qalibləri də bir zamanlar gələcəkdə mentor olacaqlar və artıq bəlkə də hansısa məqamda mentordurlar, çünki komandanın
belə deyim, nümunə göstərəcəyi şəxsdir və komandanı idarə edən şəxsdir. Və siz gələcəkdə mentor olsanız və yaxud da hal-hazırda elə mentor kimi görünsəniz, nəyi tövsiyə elədiniz öz komanda yoldaşlarınıza və yaxud öz mentilərinizə əsas aşılayacağınız xüsusiyyətlər hansı olardı? Mənim üçün mentorluğun əsas funksiyalarından biri menti ilə sıx işləyib həm öz kommunikasiyanı unutdurməkdir. Əsas faktorlardan biri budur. Onu yeni şəxslərlə, yeni imkanlarla tanış eləməkdir. Onun vizionunu böyütməkdir. Dünyaya baxış bucağını genişləndirməkdir. Mən belə yanaşıram məsələyə bir növ. Sırf yalnız təcrübənin ötürülməsi ilə yox, müəyyən mənada yeni imkanların, yeni baxış bucağının ötürülməsi də olduğunu düşünürəm. Əlavə olaraq onu qeyd eləmək istəyirəm ki, mentorluq proqramı çərçivəsində məsələyə mən sadəcə şəxsi inkişaf prizmasından yox, həm də yararlı ola bilmək imkanı baxımından yanaşıram. Yəni, əlbəttə, biz mentor sizin şəxsi inkişafınızla necə əldə edə bilərsiniz, necə şəxsi inkişafı nail ola bilərsiniz barəsində məsləhətlər verə bilər. Ancaq bu birbaşa məsləhətlərdənsə, hansısa cəmiyyətin yararına ola biləcək bir layihənin içində o şəxsi inkişafınıza tədricən nail olma daha zövq verici olduğunu düşünürəm. Ona görə mən bu yöndə görürəm mentorluq proqramını özüm. Yeri gəlmişkən qeyd eləmək istəyirəm ki, yüksəliş müsabiqəsinin qeydiyyat mərhələsi davam edir. Üçüncü yüksəliş müsabiqəsi üçün qeydiyyatdan keçmək istəyirsinizsə, yüksəliş.az saytına daxil olun, qalib gəlin, 20 qalibdən biri olun, 20.000 manat pul mükafatı ilə yanaşı 1 illik fərdi inkişaf planı əldə edərək mentorlarına siz də özünü inkişaf etdirin. Kərbər, bəs bizi dinləyən gənclər var təbii ki və onlar da və yaxud da yüksəliş müsabiqəsində iştirak eləmək istəyən şəxslər də var. Onlara verə biləcəyiniz tövsiyə nədir? 31 mart tarixində qeydiyyat bitəcək və daha sonra onlayn mərhələ ilə biz başlayırıq müsabiqəyə. Necə hazırlaşsınlar, nələrə fikir versinlər, xüsusi olaraq tövsiyə eləyə biləcəyiniz məqamlar hansılardır? İlk öncə mən buradan üzümü tuturam bütün gənclərimizə. Sadəcə gənclərimizə də yox, 21-51 yaş arasında özünü gənc hiss eləyən, enerjili olan, bu ölkəsi üçün yararlı işlər görmək istəyən hər kəsin bu müsabiqəyə qoşulmağını istəyirəm. İnanın ki, bu müsabiqədə həqiqətən itirən yoxdur. Bu, biraz klassik səslənsə də, istənilən mərhələsində qazandığımız təcrübə dəyərli olacaq onlar üçün. İkincisi, hazırlaşma ilə bağlı qeyd eləmək istəyirəm müəyyən məqamları. Müsabiqənin ilk mərhələsi onlayn mərhələdə bildiyiniz kimi ümumi biliklərə dair imtihan keçirilir. Burada sualların haradan düşməyini müəyyənləmək çox çətindir. Çünki suallar müsabiqəyə xüsus olaraq hazırlanmış suallardır. Bununla bağlı ümumi müxtəlif elektron və ya kağız variantda olan ekstapediyalardan ümumi bilikləri təzələməkin yararlı ola biləcəyini düşünürəm. Daha sonraki mərhələ olan onlayn mərhələnin ikinci və canlı mərhələnin birinci hissəsi olan rəqəmsal biliklər, verbal biliklər və məntiq imtihanlardır. Məntiq sualları açıqdır, hər yerdə var, onları daim oxuyub, məşq eləmək mümkündür. Rəqəmsal biliklərlə bağlı imtihanda unutmasınlar ki, çox şəxsin belə deyim, keçə bilmədiyi mərhələ, burada məyus olduğu mərhələ budur deyə, burada vaxtla da yarışırlar onlar. Çünki suallar üzrə vaxt limiti var. Və vaxt limiti sıxır adamı, qrafika baxıb hansısa bir qərar verməlisiniz. Onun üçün bu da sadəcə məşqdən keçir. Qrafik oxuya bilməlidirlər, rəqəmlər üzərində baxdıqda nələrisə oxuyub artıq qərar verə bilməlidirlər. Bundan da məşq zamanında o müddəti vərdiş formalaşır və daha qısa müddətdə cavab verə bilirsiniz artıq. Verbal biliklər imtihanda isə mətni oxuyub mülahizə qabiliyyətinizi inkişaf elətdirmək istəyir. Bəli, bu müddət ərzində mümkün qədər mürəkkəb mətnlər oxumağa çalışsınlar, sonra özlərinə sual versinlər. Bunların effektiv ola biləcəyini düşünürəm. Ondan sonraki mərhələ daha maraqlı olan mərhələ, get-gedə daha da dərinləşir biliklər, belə deyim. Artıq bizim idarə etmə biliklər imtihanda qərar vermə qabiliyyətidir, sosial intellektdir. Layihələrin daralınması kimi suallar düşürlər. Bu mərhələlərdə də belə deyim, konkret bir neçə internet araşdırsalar müxtəlif case study-lər var iş mühitinə dair. Bunların üzərində işləyib çalışsalar müəyyən bir məşq rolunu oynamış olacaq onlara.
Amma yarım final, final mərhələlərində sizin artıq bayaq qeyd elədiniz ki, bacarıqlarınızı ortaya qoyursunuz. Mən buna bir əlavə eləmək istəyirəm. Siz öz bacarıqlarınızı tanımadığınız bir mühitdə qoyursunuz ortaya. Hı-hı. Sizdən başqa qazanmaq istəyən 6 və ya 8 nəfərlik masalar olur, digər 7 insan deyək. Hamı o bacarığını ortaya qoymaq istəyir. Bu mühitdə biraz hamı düşünə bilər ki, bu çox çətindir. Mən onu da qeyd eləmək istəyirəm ki, bəyək özünüz olun demək məqamı ən çox burada sizin köməyiniz olur. Yəni, həqiqətən burada özünüz olmağınız sizi fərqləndirəcək digər şəxs, iştirakçılardan. Belə. Təşəkkür edirəm. Bəs elə yarım final finaldan bəhs eləmişkən, orada yarım finala belə keçən iştirakçıların deyərdim ki, hamısı bir-birindən bacarıqlı, bir-birindən istedadlı insanlar idi. Amma buna baxmayaraq 20 qalib seçmək lazım idi və sonda 20 qalib olur deyə onların arasından seçilir. Amma buna baxmayaraq, var idimi elə bir proqnoz irəli sürmüşdünüz ki, bəli, bu qalib olacaq. Bu ilə komanda yoldaşlarından hansısa case ətrafında düşündüyünüz zaman onunla bağlı siz bir mülahizə irəli sürürsünüz ki, bəli, bu qalib olacaq və oldu. İlk öncə mən istər yarım finalçıların, istər finalçıların, istərsə də qaliblərin Azərbaycan üçün qazanc olduğunu düşünürəm. Və finalçılarımız haqqında da məlumatlar Yüksəlişin web səhifəsində yerləşdirilibdir. Onların da iş imkanları və s. belə deyim, ixtisaslı kadrları axtaran, işə götürənlərin əlaqə yaratması üçün mühit yaradılıbdır. Sadəcə qaliblər üçün deyil. Amma konkret bu qalib olacağını proqnoz elədiyim şəxs məsələsində gələndə proqnoz edirdim və düz də çıxırdı. Çünki mən keçdiyim yarım final, final mərhələlərini biraz ağır keçdi. Necə keçdi, yəni onu demək istəyirəm. Mən yarım finalda 18 nəfərlə oynadım. 2 dənə ümumi oynadığım 18 nəfərin içində 12 nəfəri finala keçdi. Qaliblərdən özümü çıxdıqdan sonra yerdə qalan 21 qalibdən 7-si ilə də finalda oynamışam. Ən çox finalçı ilə oynayan qalib mən idim uşaqların, bizim qaliblərin arasında. Və proqnoz verdiyim hər kəsin qalib olduğunu gördüm axırda. Yəni, bu da bir növ orada hiss eləyirsiniz ki, yəni fərqlənirlər, masada parlayır bir nəfər. Fikirləri ilə, masanı ələ almağı ilə, öz belə deyim mülahizələri ilə, nəticələrə yönəlmiş fikirlər söyləməyi ilə masada parlayır, fərqlənir bu adam, onu hiss eləyirsiniz. Amma siz birinci müsabiqə zamanı qatılmamışsınız. Qeydiyyatdan bu ikinci bəli, ilk dəfə idi. İlk dəfə ikinci müsabiqəyə qatılmışam. Yaxşı ki qatıldınız. Bəli. Təşəkkür edirəm Elkiyar bəy. Bizim təəssüf ki bizə ayrılan zaman məhduddur və onun sonuna gəlib çatırıq. Amma son olaraq özünü inkişaf etmək istəyən gənclərə nə tövsiyə edərdiniz? Hansı kitablar, ola bilsin təlimlər, ola bilsin filmlər və yaxud da dəyərlərlə bağlı nə tövsiyə verə bilərdiniz? Ümumiyyətlə, birincisi mənim üçün, mən özüm də gəncəm. Ancaq bugünə qədər yaşadığım müddətcə vaxtımı səmərəli keçirtməyə çalışmışam. Öz təcrübəmdən müəyyən fikirlər deyə bilərəm. Gənclərimizin ilk onu demək istəyirəm ki, həyatlarındakı ən dəyərli şeylərdən birinin zaman olduqlarını həmişə dərk eləsinlər. Həqiqətən zaman anlayışı elə bir anlayışdır ki, həm geri qayıtmır, həm də bugünkü gündə ən bahalı aktiv sayılır. Ona görə yaşadıqları hər anın dəyərini bilsinlər və onu səmərəli istifadə etməyə çalışsınlar. Təbii ki, burada təhsil, təcrübə və s. faktorlara yiyələnmə gedir. Kitablarla bağlı mən adətən klassik ədəbiyyatı sevirəm. Mən populyar bestsellərlərdən yox, klassik ədəbiyyatdan daha çox bəhrə götürürəm özümə. Dünya klassikası. Dünya klassikası və əsas da dünya klassikasında son 200 illik hökm eləmiş rus ədəbiyyatı deyə bilərdim. Rus ədəbiyyatında Fyodor Dostoyevskinin və yaxud Lev Tolstoyun əsərləri olsun, Turgenyevin əsərləri olsun. Bu kimi əsərlərin, bu kimi kitabların belə deyim, çox effektiv ola biləcəyini düşünürəm. Siz zaten kitabı açırsınız, kitabın əvvəlində bir əsərin bir qəhrəmanı hansısa bir belə deyim, addım atır. Siz də ondan razılaşırsınız ki, mən də belə addım atardım. Dəyərlərlə bağlı. Kitabın sonuna gələndə başa düşürsünüz ki, əslində o düz eləməyibdir. Və siz avtomatik olaraq öz o addımı real həyatda o acı təcrübəni yaşamadan
əslində doğrunun nə olduğunu bilmiş olursunuz. Bu baxımdan mən konkret kitab adı çəkməsəm də çəkə bilərəm, ancaq müəllifləri dedikdə avtomatik bizim gənclərimiz artıq biləcəklər ki, nələr oxumaq lazım. Bu müəyyən burada zövq məsələsi də var təbii ki. Belə. Yəni təşəkkür edirəm. Çox maraqlı söhbət idi. Mən təşəkkür edirəm. Asan Radio və Yüksəliş müsabiqəsinin birgə layihəsi olan Yüksəlişdə sənə dinlədiniz. Qonağımız 2-ci Yüksəliş müsabiqəsinin qaliblərindən Elkiyar Ziyadov idi. Gələn həftə eyni saatda, eyni məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsini eşitdiniz. Yüksəlişdə sən.